RBTV'nin efirində yayımlanan Səhər Səhər verilişinin növbəti qonağı yazar Kəramət Böyükçül olub. Meyxana ilə bağlı tənqidi fikirlərinə aydınlıq gətirən Kəramət Böyükçül, Namiq Qaraçuxurlunun səsləndirdiyi fikirlərdən də söz açıb və ona cavab verib. O deyib ki, meyxananı tənqid etdiyinə görə onu psixoloji problemi olan adam kimi qələmə veriblər. Meyxananı tənqid etmişdim. Üstümə necə gəldilər? Mehman Əhmədli barəmdə demişdi ki, onu başa salmaq yox, onun ağzına yumruqla vurmaq lazımdır. Namiq Qaraçuxurlu gedib toydan 10.000 manat alıb, çıxıb açıqlama verib ki, Kəramət Böyükçölün psixoloji problemləri var. Əlbəttə sən mənim haqqımda elə deyəcəksən. Çünki sənin çörəyin ondan çıxır. Sənin elə maşının təkəri məndən böyükdür. Sadəcə olaraq onların çörəyi insanların cahilliyindən çıxır.